Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün də Ermənistanda revanşist qüvvələr baş qaldırmağa çalışır. Azərbaycanı növbəti təxribatlarla, növbəti müharibə ilə hədələməyə çalışırlar. Onlar anlamalıdırlar ki, biz hər şeyə diqqət yetiririk, hər şeyə nəzarət edirik və heç vaxt imkan verə bilmərik ki, erməni faşizmi bir daha başını qaldırsın. Bunu Prezident İlham Əliyev Laçının Güləbürt kəndində çıxış edərkən deyib. Dövlət başçısı bildirib ki, biz erməni faşizmini məhv etmişik. Stat. Düşməni öz doğma torpaqlarımızdan qovmuşuq, onları torpaqlarımızdan rədd eləmişik. Ermənistan ordusunu demək olar ki, məhv etmişik. Ermənistan ordusu yoxdur, dağılıb. Həm texnika dağılıb, həm də canlı qüvvə. Özləri etiraf edirlər ki, müharibə zamanı onların 10 min Ferrarisi olub. Azərbaycan ordusunda bir nəfər belə Ferrari olmayıb. Bu xalqımızın, ordumuzun yüksək mənəvi ruhunun təzahürüdür. Aparılan siyasətin təzahürüdür. Biz döyüş meydanında qələbə qazandıq. Biz bu torpaqları vuruşaraq işğalçılardan azad etdik. Ermənistanı məğlub edib məcbur etdik ki, noyabrın 10-da kapitulyasiya aktına imza atsın və Laçın, Kəlbəcər, Ağdam rayonlarına məcbur olub bizə qaytarsın. Çünki danışıqlar zamanı heç vaxt Laçın və Kəlbəcər rayonlarını bizə qaytarmaq istəmirdi. Danışıqlarda razılığa gəlməməsinin əsas səbəbi də məhz bunda idi. Əfsuslar olsun ki, Ermənistanın və onun bəzi xarici havadarlarının mövqeyi ondan ibarət idi ki, 5 rayon Azərbaycana qaytarılsın. Azərbaycan bununla kifayətlənsin və Dağlıq Qarabağa nə vaxtsa müstəqillik verilsin. Kəlbəcər və Laçın rayonları Ermənistanın əbədi nəzarəti altında qalsın. Mən bu təklifi rədd etdim. Statın sonu. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva fevralın 14-də Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar. Azərbaycanda icra başçısının 250 min manat pulu oğurlandı. Tərtər rayonundan daxil olan məlumata görə, rayonun icra başçısı Müstəqim Məmmədov öz tələbə yoldaşı və sağ əli sayılan Tərtər rayon icra hakimiyyətinin mimarlıq və tikinti şöbəsinin böyük məsləhətçisi Şahin Fətəliyev tərəfindən iri məbləğdə ziyana salınıb. Sahibkara satılan torpağın 250 min manat ödənişinin təhvil alması üçün Tərtər rayon Xoruzlu kəndinə göndərilən Şahin Fətəliyev bu vəsaiti təhvil aldıqdan sonra dərhal rayonu tərk edib və Rusiyaya qaçıb. Məlumatda qeyd olunur ki, bu hadisədən Tərtərdə az qala hamının xəbəri var. Mənbə həmçinin iddia edir ki, rayonun müharibə zamanı zərər görən ticarət obyektlərinə ayrılan vəsaitlərin də bir qismi sözü gedən şəxs tərəfindən mənimsənilib. Həmin obyektlər arasında başçının şəxsi obyektləri də var. Bu obyektlərdən Şahin Fətəliyevin və başçının qeyri-rəsmi köməkçisi Tünarə Məmmədzadənin ailə üzvlərinin adına olanlar da olduğu üçün təqdim edilən ödəniş kartlarının Şahin Fətəliyev tərəfindən nağdlaşdırılaraq pulun başçıya təhvil verilməsi tapşırılıb. Lakin bu vəsaitlər də onun tərəfindən mənimsənilib. Məlumatda qeyd olunur ki, bu hadisələrdən əməlli başlı şoka düşən başçı günlərdir özünə gələ bilmir. Daxili İşlər Nazirliyi Bakıda bərbərxanada qadına qarşı zorakılıq edən polis əməkdaşı ilə bağlı məsələni araşdırır. Hadisə fevralın 12-si saat 16 radələrində Yasamal rayonu Şıxəli Qurbanov küçəsində yerləşən bərbərxanaların birində baş verib. Məlumata görə Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsinin sahə müvəkkili Qubadov Cəmal Qubadoğlu bərbərxanaya daxil olaraq qeydiyyatçı işləyən qadına maska taxmadığına görə cərimə yazacağını bildirib. Vətəndaş isə maska taxdığını bildirərək buna etiraz edib. Daha sonra isə sahə müvəkkili bərbərxanada həmin qadına qarşı fiziki təzyiq edərək onu itəliyib. Ardınca isə polis əməkdaşı Cəmal Qubadov həmin xanımı polis bölməsinə aparıb və ona cərimə protokolu yazılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, məsələ ilə bağlı müvafiq araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq hadisəyə hüquqi qiymət veriləcək. Space televiziyasına yeni rəhbər təyin olunub. Kamil Şahverdiyev kanalın yeni rəhbəri təyin edilib. Bildirək ki, Kamil Şahverdiyev indiyə qədər telekanalda icraçı direktor vəzifəsini tuturdu. O dahi sənətkar Rəşid Behbudovun qızı Rəşidə Rəşidli evlidir. Kamil Şahverdiyev eyni zamanda Rəşid Behbudov fondunun da direktorudur. Qeyd edək ki, kanalın ex-rəhbəri Vaqif Mustafayev fevralın 5-də tutduğu vəzifədən azad edilib. O kanala 2006-cı ildən rəhbərliyi edib. Space telekanalının qurucusu Azərbaycan Prezidenti
Prezidenti İlham Əliyevin bacısı Sevil Əliyeva, Vaqif Mustafayevin sözü gedən kanalın rəhbərliyindən uzaqlaşdırılması ilə bağlı açıqlama vermişdi. O qeyd etmişdi ki, son zamanlar Space televiziyasının fəaliyyəti onu narahat edib və Vaqif Mustafayev kanalı özü tərk etməyib. Təsisçinin hüququ ilə şəxs vəzifəsindən azad edilib. Telekanalın qurucusu rəhbər vəzifəsinə həmin şəxsin artıq qərarlaşdırıldığını və tezliklə kanalın işçilərinə və ictimaiyyətə təqdim ediləcəyini bildirilmişdi. Space televiziyasından bildirilib ki, Kamil Şahverdiyev müvəqqəti olaraq kanalın rəhbəri vəzifəsini icra edir. Bugün yeni növ koronavirus infeksiyası əleyhinə vaksinin birinci dozasını vurdurdum. 4 həftə sonra ikinci dozanı da vurduracağım və nəticədə COVID-19'a qarşı qorunmuş olacağım. Azərbaycan hökumətinə bizə bu imkanı yaratdığı üçün minnətdarım. Vaksinasiya pandemiya ilə mübarizə üçün çox önəmlidir. Buna görə hər kəsin peyvənd olunmasını tövsiyə edirəm. Bunu Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Handi Harmancı deyib. Onun sözlərinə görə iki vaksinin eyni anda tətbiqinə dair tədqiqatlar davam edir. Stat. İki fərqli vaksinin istifadə oluna bilməsi, səmərəsi, təsirli olması, təhlükəsizliyi araşdırılır. Hələ ki, əlimizdə bununla bağlı nəticə yoxdur. Bununla yanaşı, koronavirus əleyhinə xeyli vaksin hazırlanmağa başlanılıb. Ümid edirəm ki, yaxın zamanlarda yaxşı nəticələr əldə olunacaq. Vaksinlərin hamısı bir-birindən üstündür, lakin həmin üstünlüklər tam olaraq bilinmir. Bəzi peyvəndlərin bir sıra yaş qruplarında, bir qisminin gənclərdə, bir hissəsinin uşaqlarda effektiv ola biləcəyi ehtimal olunur. Hələ ki, bunlar yavaş-yavaş öyrənilir. Ümid edirəm ki, daha yaxşı nəticələr əldə edə biləcəyik. Handi Harmancı həmçinin bildirib ki, vaksinlər əvvəlcə laboratoriyada sınaqdan keçirilir, sonra kiçik, daha sonra böyük qruplar üzərində sınaq aparılır. Azərbaycan Respublikasının Milli Məclisində yeni kadr təyinatları olub. Milli Məclisin spikeri Sahibə Qafarovanın müvafiq əmri ilə Milli Məclis sədrinin köməkçisi Fərid Hacıyev vəzifəsindən azad edilib. Bununla da Milli Məclis sədrinin köməkçilərinin sayı 4-dən 3-ə enib. Sahibə Qafarovanın daha bir əmri ilə Mehdi Dünyamalıoğlu Qurbanov Milli Məclis aparatında yeni yaradılan Sosial Qanunvericilik Şöbəsinə müdür müavini təyin edilib. Xatırladaq ki, Fərid Hacıyev Milli Məclis aparatının Dövlət Qulluğu və Kadr Məsələləri Şöbəsinin müdiri təyin edilib. Qərb bunu anlaya bilərmi? İstəyir anlasın, istəyir anlamasın. ABŞ PKK-nın Türkiyənin 13 vətəndaşına qətlə yetirməsi ilə bağlı bir açıqlama verib. Gözümüz aydın. Bəs siz terrorçuların yanında deyildiniz? Bəs siz PKK-nın, YPG-nin, PYD-nin yanında deyildiniz? Bal kimi də yanındasınız, arxasındasınız. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Stat. Təəssüflər olsun ki, hər zaman bunu müşahidə etmişik. İraqın şimalına minlərlə Türk tank, ağır hərbi texnika və silah-sursat gətirdilər və onu terrorçulara verdilər. Bizim təhlükəsizlik qüvvələrimiz həmin terrorçularla mübarizə aparırlar. Artıq məsələdən qaçmaq, ora-bura yozmaq üçün yer yoxdur. Əgər biz sizinlə NATO-da bir yerdə isə, dünyada və NATO-da bu əməkdaşlığımızı davam etdirəcək isə, buna münasibətdə səmimi olmalısınız. Terrorçuların yanında dayanmamalısınız. Əgər hansı tərəfin yanında dayanmaqdan söhbət gedirsə, bizim yanımızda dayanmalısınız. Statın sonu. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.